Qanunsuz əməllərə yol vermiş vəzifəli şəxs barəsində cinayət işi başlanılıb. Təhsil alan uşaqların valideynlərindən pul vəsaitlərinin yığılmasına və saxta əmək haqqı yazılmasına görə müdirə qarşı cinayət məcəlləsinin 3 maddəsi ilə ittiham irəli sürülüb. Yasamal rayonu ərazisində yerləşən 98 nömrəli körpələr evi uşaq bağçasında yol verilən qanunsuzluqlarla bağlı daxil olan müraciət əsasında rayon prokurorluğunda araşdırma aparılıb. Araşdırma zamanı Körpələr Evi Uşaq Bağçasının müdürü tərəfindən qulluq mövqeyindən istifadə edilməklə 2018-2022-ci illər ərzində küllü miqdarda dövlət əmlakının mənimsənilməsinə, bağçada təhsil alan uşaqların valideynlərindən pul vəsaitlərinin yığılmasına və faktiki olaraq işləməyən şəxslərlə bağlı saxta əmək haqqı sənədlərinin tərtib edilməsinə əsaslı şübhələr müəyyən edilib. Sözgedən bağçaya getdik. Təhsil alan uşaqların valideynləri ilə həm söhbət olduq. Nə qədər ödəyirsiniz? 80 manat. 80 manat. Bəli. Bundan başqa ümumiyyətlə uşaqların saxlanması üçün, bəslənməsi üçün hər hansı bir məbləğ? Yox, heç bir məcburi məbləğ yoxdur. Məcburi olmayan hər hansı bir məbləğ ödəmişsiniz? O, yəni o özümüzdən asılı bir şeydir, mənə gəlir ki. Nə ilə bağlı ödəmişsiniz? Yəni hardasa hörmət mənasında eləyə bilərik də ki, məsələn. Bu yerdə qeyd edək ki, dövlət təhsil müəssisələrində təhsil ödənişsizdir. Çəkiliş zamanı valideynlərdən biri Rəxşəndə Bağırova isə deyir ki, bəzi gigiyenik məhsulların keyfiyyəti onu qani etmədiyindən özü könüllü olaraq alıb bağçaya verir. Mən qeyri-qanuni heç bir şey burada görməmişəm, elədiyimi də özüm eləyirəm. Əl sabunları kanistrına verilir, keyfiyyəti 0 dərəcədədir, özüm alıram, verirəm. Neçə müddətdən bir olur belə nələrsə ödənir? 2 ayda bir eləyirəm. Faktla bağlı Yasamal rayon prokurorluğunda Cinayət Məcəlləsinin 179.3.2 küllü miqdarda mənimsəmə, 308.1 vəzifə səlahiyyətlərindən sui-istifadə və 313-cü vəzifə saxtakarlığı maddələri ilə cinayət işi başlanılıb. Hazırda iş üzrə istintaq davam edir.